Ye. İştaham yoxdur. İştahan yoxdur, yoxsa etibarın? Sıçan zəhəri tökməmişəm. Aa. İndi arxayanlıqla ye. Ölməzsən, tox olarsan. Niyə çərəm-pərən danışırsan? Nə iştaham var, nə də boş-boş sözlərinə hövsələm. Get, tək qalmaq istəyirəm. Tək qalmaq istəyirsən ki, tədbir töküb evimizi xaraba qoyasan? Evimiz xaraba qalıb, sən körsən, görmürsən? Mən kör, kar, ulaq. Sən ki gözlü qulaqlısan. Ağlın daşır, məni başa sal. Mən özüm öz evimdə həbs olunmuşam arvad. Ayaq yoluna gedəndə də xəbəri muxtara çatır. Bu əzabdır. Dağ bu evdən şərafətlidir. Müqəssir özünsən. Müqəssir mənəm yoxsa sən? Gedib muxtarın əl ayağına düşdün. O qədər yalvarıb yaxardın ki, razı oldu qürurumuzu sındırsın və canımızı bağışlasın. Deməli, bütün xasiyyət və tərsliklərin səbəbi həmin amannamədir ki, muxtar bizə verib. Ölərəm daşa dəyib çatlayan qürurun üçün. Bir kişinin ki qüruru çatladısa, onun qeyrəti nəm çəkər. Başa düşürəm. Küfə qadınları səni daşqalaq elədikləri gün yadındadır. Nə qədər yalvardım, Ömər, gəl Küfədən gedək. Qeyrətin nəmlənməsəydi, həmin gün Küfəni bir dəfəlik tərk edərdin. Deməli, qüruru tikə-tikə olmuş kişinin halını yaxşı başa düşürsən. Mən ağ geyimli, qanadlı birini gördüm ki, səmadan yerə endi. Şeytanın qoşununa hücum eləyib, bir göz qırpımında onları məğlub elədi. Bu boş sözlər muxtarın təzə iddialarıdır. Yaltaq bir şairin qoşduqlarıdır ki, Küfənin küçə və bazarında cəmaatın dilinin əzbəri olub. Muxtar şairin şeirinə ənam verib. Bu yalancı peyğəmbərlik məqamını tama salıb. Biz gərək nizənin kölgəsini şərt kimi qoymayaydıq. İraqın yandırıcı günəşinin təsirindəndir ki, beyni qaynadır və ağlı yandırır. Yoxsa hamımız bilirik ki, muxtara fürsət vermək böyük bir səhvdir. Nə xəbər var həkim? Bu ayaqdan ayaq olacaq, yoxsa Mərcanənin oğlunun ayağı kimi əbəd olaraq şil qalacaq? Özünüz baxa bilərsiniz. Həmin dəhşətli və ifunətli yaradan indi kiçik bir cızır qalıb. Doğrudan? Qorxmayın. Gözünüzü açın və nökərinizin möcüzəsinə tamaşa eləyin. Əllərin var olsun həkim. Həqiqətən də əllərin şəfa bəxş edicidir. Mənəmlik olmasın şeyx. Bu yaranın əlacı soyuq torpağın ağuşu idi. Mənim sehirli dava dərmanım zəhəri məğlub elədi. Bundan sonra mən qorxusuz yeriyə bilərəm, həkim. Ayağınız anadan olduğu gündəkindən də sağlamdır. Bundan sonra siz çəyirtkə kimi tullana biləcəksiniz. Görürsən, yemləşəz. Mələcəmin yarasından xilas oldum. Allaha min şükür olsun.
Şümrüçün ayağının özündən əvvəl qəbrə getməyi biabırçılıq idi. Özü də bir əcəmin zərbəsi ilə. Bu ayaq nə qədər ki İranlı Kiyanın sinəsinə oturmayıb, Şümrü bağışlamayacaq. İranlı Kiyandan intiqam almaq üçün çox vaxt var Şömür. Ayağının yarası hamımızı iflic eləmişdi. İndi ki şərrindən xilas olduq, vaxt itirməməliyik. Muxtarın təhlükəsi an-ba-an bizə daha da yaxınlaşır. Mən hazıram. Dostlara xəbər elə. Elə bu gecə Küfədən getməliyik. Mənim Muxtar kimi qanadlı mələklərim yoxdur ki, o saat xəbər çatdırsınlar. Bu gecə üçün yox, cənab Şüm. Heç olmasa bir gecə gündüz vaxt istəyirəm ki, dostlarımıza xəbər verim. Amma tələs. Bilirsən ki, Muxtar mahir ovçudur. Hə, cənab hikmət sahibi. Vədəyə vəfa vaxtıdır. Buyurun, götürün. Sizin bu mərhəmətiniz nəyə görədir? Sizin müalicənizin zəhmət haqqıdır. Bəs canımı gözləyən təhlükənin haqqı necə olacaq? Şümrü ölümündən qurtarmışam. Özü də Küfə Muxtarın gözü və qulağı olduğu bir şəraitdə. Bu hansı qiymətə dəyər? Hə, şeyx? Bu işimin həqiqi zəhmət haqqısı deyil. Siz tezliklə Küfədən gedəcəksiniz, mənsə əbədi olaraq məni hədələyəcək, töhmətlə qalacağam. Əgər Muxtar bilsə ki, Hüseynin qatili mənim əlimlə müalicə olunub, əvvəl mənim əlimi kəsəcək, sonra isə məni tikə-tikə eləyəcək. Həkim haqlıdır, cənab şeyx. Həkimin işinin qiyməti yoxdur. Ona nə qədər versən də yenə borclusan. Həkimcan, sən mənim canımı xilas eləmisən. Bu az iş deyil. Mən də abırsız, həyasız adam deyiləm ki, zəhmətinin qədrini bilməyim. Siz məni müalicə eləməyin müqabilində canımı istəmirsiniz ki? İstəyirsiniz? Bu nə sözdür, şeyx? Mən əgər sizin canınıza təmas alsaydım, sizi müalicə eləməzdim. Nə qədər istəyirsiniz? Nə qədər çox verirsəz başınızın ucalığıdır. Qiyməti özünüz müəyyən eləyin. Eybi yox. Bu evin sərdabəsində o qədər qızıl sikkələr var ki, gəl görəsən. Onunla biz Muxtarın əleyhinə çoxlu qoşun yığmalıyıq. Gəl həkim. Gəl həkimcan, gəl. Buradan necə üfunət iyi gəlir? Yəqin ki, tələyə düşən ölmüş çanların idi. Bu sərdabə qızıl oğurlayan oğru çanlarla doludur. Buyur təbib. Bu kisə və kəndir. Bu da söz verdiyim xəzinə. Bu quyudan nə qədər qızıl çıxarsan, hamısı sənindir. Bu ki, Fironların qəbridir. Tamahkar fironların qəbridir ki, qızıl iynə qoldururlar, öz söz və qərarlarını danırlar. Elə cənabın mərhəmət elədiyi həmən qızıl kisəsi başımdan da artıqdır. İcazənizlə. Hara təbibcan, məni sağmaq tamahına düşmüşdün. Kişi ol, sözün üstündə dur.
Yox, istəmirəm. Cənab Şümür, hazıram. Hətta mənə zəhmət haqqı kimi verdiyinizdə geri qaytarım. Bu zəhmət haqqı sənin miras yiyənlərin üçündür, təbib. Şümür yetim malı yiyən deyil. Mən canınızı xilas elədim, cənab Şümür. Heç insafdırmı məni öldürəsən? Vallahi insafdan deyil. Eynən namərlik və zülümdür. Onda icazə verin, şərəfətli huzurunuzda mürəxxəs olun. Cəzanı eşit sonra. İbn Əşəs, sənin mühakimə elmindən başın çıxır. Həkimin cəzasını oxu ki, Şümrün insaflı kişi olduğunu bilsin. Təbib elə düşünmüşdü ki, Şümür müqəddəs adamdır. Odur ki, ondan sükut haqqının əvəzinə olaraq müalicə haqqı adı ilə kisəsini doldura bilər. Onu yaxşı saydıqdan sonra yerdə qalanını ucuz qiymətə muxtara təhvil verər. Tələs Şümür, tələs, vaxt azdır. Təbib də çox yubanıb. Eşitmişəm təbiblər ölüləri və ölümü görməkdən qorxmurlar. Qorxma təbib. Çox vaxt çəkməz. Şümür, mən sağaydım, babas. Hal-hazırda Küfədən çıxmağın ən təhlükəsiz yolu əsas darvazadır. Əsas darvaza? Qeyri-mümkündür Şümür. Keşikçilərdən başqa darvazaların ətrafı adi geyimdə olan casuslarla doludur ki, dörd gözlə nəzarət edirlər. Axı niyə şoranlıqla getməyək? Küfənin şoranlığında Kiyan kimi cavan bir hörümçək ovunu tutmaq üçün pusko qurub. Mən Küfənin şoranlığını əlimin içi kimi tanıyıram. Mən elə bir yol bilirəm ki, hətta cinlərin ağlına belə gəlməz. Muxtarın tərəfdarları da bu cür düşünürlər. Onlar elə bilirlər ki, biz gizli yollarla qaçacağıq. Düşmənin düşündüyünün əksinə əməl eləmək lazımdır. Onlar güman edirlər ki, bizim qaçacağımız yer əsas darvazadır. Kimsən? Əzrail, gəlmişəm yekə başını qazana qoyub qaynadım. Əmir Muxtarın qonaqlığına aparım. Sənan sənsən? Az görüm, yabı, mənəm dərbədər olmuş. Bu nə surətdir? Biz sənin kimi gönü qalın deyilik ki, anadan gəlmə sifətimizi inkar eləyək. Qabığımı tökmüşəm ki, özümüzə oxşayaq. Siz gələndə kimsə təqib eləmirdi ki, Heç kimin bu sifətlə işi yoxdur, Şümür. Söz verirəm ki, Muxtar özü də bizi görsəydi, heç tanımazdı. elə biz bu xəyallarla özümüzü aldatdıq və bu günə düşdük. Muxtardan əbabili sizi ovlaması üçün məmur eləməsini də gözləmək olar. Niyə şübhə ilə danışırsan, dəvə? Yox, kimsə bu iki başı yanmış qara qazanlıdan şübhələnmədi, nə də bizi izləmədi. Keç əsas mətləbə. Nə vaxt gedəcəyik? Sabah səhər tezdən otlamaq üçün küfrədən çıxan sürülərlə bir yerdə gedəcəyik.
Ömər, Muxtar müxalifətin üsyanından sonra bütün əhdnamələri pozub, nə böyüyə, nə kiçiyə rəhm eləyir. Nə qədər gec olmayıb başına bir çarə qıl. Mən onun əleyhinə olan üsyana qarışmamışam. Nə olubsa şümürdən şəbəs eləyiblər. Bir də ki, o mənə yazılı amannamə verib. Sən doğrudan onun məktubundan arxayınsan? Sənə yaraşmaz, Ömər. Muxtar həmin amannamə ilə öz çətin rəqiblərindən birini meydandan uzaqlaşdırmaq istəyirdi ki, elədi. Düz deyirəm, Ömər. Sən arvadına allandın. Sənin bugünkü xiffətin Cariyə xanımın zəhmətinin nəticəsidir ki, qardaşı ilə ölçüb biçdi və Səd ibn Vəqqasın oğlunu qoca qarılar kimi ev dustaq elədi. Sən meydana gəlsəydin, Muxtarın qiyamı baş verməzdi. Nə bilmək olar, bəlkə də Muxtar səni əcir tutub ki, gəlib məni vəsvəsə eləyəsən ki, əhdimi pozum. Səhv eləyirsən. Mən Muxtarın əlinə bəhanə verməyəcəm. Mənim sənə ürəyim yandığına görə birlikdə duz çörək kəsdiyimiz üçün zəhmət verdim. Bugün Muxtarın məclisində idim. Dostlarına vəd verdi ki, sabah elə bir şəxsi öldürəcəm ki, qabanı oxşayır və siz onun ölümündən çox şad olacaqsınız. O sənin əlamətlərini deyirdi, Ömər. Özün bil. Qaban oğlu, qaban. Hara Ömər? Qəbristanlığa. Evdə oturub sənə tamaşa eləməkdən bağrım çatladı. Cin atına minmə Ömər. Dostlarının sözünü allanma. Onlar səni Muxtarla buynuzlaşmağa təhrik eləyirlər. Muxtarın mənlə buynuzlaşmağa cürət olsaydı, bu qədər illəri səbr eləməz və mənim üçün tədbir tökməzdi. O məni hiylə ilə məğlub eləmək istəyir. Mən qardaşım Muxtarı yaxşı tanıyıram. Əhdinə vəfa eləməməyi qeyri-mümkündür. Cərənnəmə. Bu qədər yaramaz və naxələf qardaşının daşını sinənə vurub öyünmə. Bir də onun adını çəksən, dilini kəsəcəyəm. Tək olan Allaha and olsun. Əgər əhdi pozmaq istəsən, Muxtara xəbər verib səni rüsvay eləyəcəm. Vaxtın olsa, o buynuzlu, quyruqlu qardaşına xəbər ver. Mənim bugünkü təhqir olmağımın səbəbi sənə etibar eləməyimin nəticəsidir. Sən Muxtarın mənim üçün qurduğu tələsən. Başın xarab olub Ömər. Bu nə sözdərdir? Sənlə Muxtarın zatı birdir. Hər ikiniz ağalıq və mənəmlik aşıqısınız. Sizə etibar eləmək lap axmaqlıqdır. Yadındadır cavanlığımın eşqi? Bu günlərdə lap nifrətə çevrilib. Hə, neçə illərdir ki sözün boğazımda ilişib məni boğur. Heç vaxt mənə aşiq olmamısan Ömər. Sən məni ovlamısan ki, Muxtarın əl qolunu bağlayasan. Əvəzi olan şeyə görə gil eylənməzlər. Sən də mənim şöhrətimin və qüdrətimin aşığı idin. Mənim özümün yox. İstəyirdin Ömər Sədin arvadı olasan ki, ərəb qadınlarının ən üstün olasan. Kör idim Ömər. Şoranlıqda toxum əkdiyimi bilmirdim. Bəsdir cariyə. Nə qədər qurdalasaq, çürümüş iyi biraz da çoxalacaq. Sən qadınlara şahlıq eləməyin aşığı idin, mən rəqibim əzməyin. Qəbul eləyirəm. Təhlükəli oyuna girişmişik. Əziyyətli də birlikdə çəkəcəyik. Neynirsən Ömər? Girov götürürəm. Muxtarın ustası olduğu iş. Səni girov götürürəm ki, Muxtarı məğlub olmağa məcbur eləyim. Nəcmə! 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 O müharif, uşaqlarım hanı? Uşaqlarım hanı? Hanı deyirəm sənə? Uşaqları dayılarının qorxusundan qəbiləmin yanına göndərmişəm ki, məşq eləsinlər. İntiqam məşqi. Sifariş eləmişəm qəbiləm onlara dayı öldürməyi öyrətsin.
bir heyvansan, heyvan. Bir döyüşçü üçün həmişə qələbədir cariyə. Hal-hazırda sən mənim üçün düşmən hökmündəsən. Bu düşmən xanımı evin sərdabəsində həbs eləyin və mənim sonraki xəbərimi gözləyin. Lənət olsun sənə Ömər. Sənin haqqında deyilən həqiqətləri indi başa düşürəm. Hüseynin əhli beytinə neynədiyini indi bildim. Arzu eləyirəm ki, sağ qalım və sənin yasında xına yaxım. Gəlinlik geyib həl-həl eləyim. Bu arzunu gör aparacaqsan. Anan divanə dayından intiqam almaq üçün dəyərli gün oldu. O bizim evin sirrini muxtara xəbər verib. O bizə xəyanət eləyib. Odur ki, həbs eləməyə məcburuq. Gərək həddin aşıb muxtarın evinə getdiyi gün ayağını sındırıb qanını tökəydin ata. Hələ də gec olmayıb. Gəl gedək oğlum, gedək. Baş üstə ata. Allahın qoşunundan nə xəbər var? Qıvraq, keyfləri də kök. Əyanlarının yanında yeyib içirlər. Ay bu ayda öz maaşlarını alırlar. Bikefsən İbrahim. Yox, bir keyf deyiləm Əbu İshaq. Yerlə göyün arasında asılı qalmışam. Qorxuram bir gün cihad hökmü verəsəm, qoşunda əhli əyanının ağışından ayrıla bilməyə. Niyə ordu Kufədə yatır? Bir halda ki, İbn Mərcanə Mosulu ələ keçirib, Kufəyə hücum eləməyə hazırlaşır. Neçünün cavabı elə sualında gizlənib İbrahim. Sənin kimi sərdarın səbr kasası dolub daşırsa, deməli düşmən bizim aramızda ixtilafa ümid eləyir. Atam Malikin ruhuna and olsun, mən bir an belə sənə və tədbirinə şəkk eləməmişəm. Qoşunun Kufədə qalması yəqin ki, qiyamın məsləhəti üçündür. Niyə, nə üçünlərim yalnız buna görədir ki, çiyninizdən yükü götürə bilim. İbrahim, mən Hüseynin qatillərinə nəfəs almağa macal verdim. Bilirdim ki, Kufənin bəzi avam cəmaatının yanında nüfuzları var. Elə bir fürsət gəzirdim ki, alçaq xislətlərini aşkar eləyim, cəmaatın yanında biabır olsunlar, ölüm hökmlərini öz əlləri ilə mühürləsinlər. Sonuncu ixtişaşda bu məsələ baş tutdu. İndi bu cəmaatın dəlillərinin hətta düşmənlərimizin arasında da alıcıları yoxdur. Amma məni daha çox təşvişə salan şümür kimi bəzi heyvanların sağ olmasıdır. Nə qədər ki şümür kimilər sağdır, fitnə təhlükəsi də var. Cəsarət olmasın əmir. Əmr eləyin, car çəkdirim ki, şeytanların başı üçün qızıl verirsiniz. Qoy ərəb İraqının hər yeri onlar üçün təhlükəli olsun. Əmir məsləhət bilsə və bu vəzifəni yerinə yetirməyə mane olmasa, bütün vücudumla meydana gəlib bu fitnəni dəf eləməyə hazıram. Yox İbrahim. Yaxşı olar fitnənin anası ilə döyüşə gedəsən. Allah şahiddir ki, mən hər kəsdən çox Mərcanənin oğlu ilə döyüşməyə arzusundayım. Amma neyniyim ki, ayağım bu dövlətə ilişib, gərək qalım və məmləkətin işlərinə yetişim. Al. Bu Mərcanənin oğlu ilə cihad hökmüdür. Amma ehtiyatlı ol İbrahim. Şeytanın anası ilə vuruşmaq üçün 2 başlı qılınc lazımdır. Qılıncın bir ağzı dəyanət, biri də tədbir olmalıdır. Gətirin onu. Eşeğim, eşeğim, eşeğimi öldürməyin. Eşeğimi yeməyin. Aman Səni eşeğim. də, ulağını da al arvad aparsın. Vəziyyəti müəyyənləşənədək ulağından da müğayət olun. Gətirin.
Ey, salam olsun Malik Əşlər Nəxəyyə. Aman ağacan, aman verin mənə. Eşeğimə zəmanət verin. Salam, xoş gördük Sərdar. Xoş gördük, bin Kamil. Xoş gördük. Cinayətkarlardandır. Şümrün qulamıdır, adı da Rüstəmdir. Özü də İranlıdır. Eşitmişəm Kərbəlada çomaqla Ümmü Vəhəbin başına vurub və o şir ürəkli qadını öldürüb. İlahi tövbə. Oradaydın, görmüsən? Mən də Muxtarın yalançı olduğunu eşitmişəm. Buna inanarsan? Sən Şümrün qulamısan ya yox? Bəli, qulamıyam. Ağazadə, siz buyurun. Şümrün qulamı olmaq cinayətdir. Sənin yaxşı adın var. Rüstəm. Allah eləsin igidlikdə də Rüstəm pəhlavana bənzəyəsən. Qurban olum Sərdar. Saqqalına and olsun ki, günahsızam. Onda özünə və ulağına görə narahat olma. Muxtarın ədaləti dillər əzbəridir. Get. Get əmr Muxtara kömək elə ki, Şümür məlunu tapsın. Rüstəm Şümr adlı bir divin əsiri idi. Ondan icazəsiz hətta ayaq yoluna da gedə bilmirdim. Su içmək mənə haram idi, ay müsəlman. İllərlə hamam üzü görmürdü. Məcbur olurdum ki, daş kəsəklə təharət edeyim. Nəmli yerlərdə yatım. İtin qabağından qalanı yeyib. Çarəsiz qalaraq Şümrün əlində çomaq olmuşdum. O kaftara itaət eləməyə məcbur idim, ay müsəlman. Rüstəmin bir qarışqanı öldürməyə belə ürəyi gəlməz. O ki qaldı adam. Ağlayıb qutardın? Başa düşmədim, bəli. Doğrudan da sənin adın Rüstəmdir. Xeyr ağa, nökərinizin adı Pəşəngdir. Şümür məlum məni Rüstəm çağırırdı, eşşəyimi də rəxş. Onun dediyinə görə nəslimizi və əfsanəvi pəhləvanlarımızı ələ salmaq istəyirdi. Ax, kaş səni və ulağını öldürəydi ki, İranlıların rüsvaçılığına səbəb olmuşsan. Axsaq, Şümür kimi divin qulamı olmaq şöhrət idi. Niyə onu zəhərləmədin? İlahi tövbə, əbasına əl vursaydım 7 dəfə suya çəkərdi. Əlimdən bir şey yeyirdi ki, zəhərliyim də. Pəşəng, məcbur olmağın cəzanı azaltmaz. Sən bir qadının, Ümmü Vəhəb adlı azadə bir qadının qatilisən. O, zülmü inkar eləyən və sənin kimilərin himayədarı idi. Həzrət Həmzənin qatili də pulla alınmış, ciyər yiyən Hindin qulamı idi. Şümrü bizə təhvil versən, səni azad eləyərəm. Ay saqqalına qurban olum, baş üstə. Siz nökərinizi azad edin ki, bədbəxt Şümrü əli qolu bağlı sizə gətirim. Namərd, yenə boş-boş danışdın? Sən ki and içmişdin Şümür qoyun dərisində Küfədən qaçıb. Bəs necə onun əl qolunu bağlayacaqsan? İlahi tövbə, yenə də and içirəm. Şümür qoyun dərisindən əba tikib geyinərək sürüyə qoşulub getdi ki, getdi. Hara gedəcəkdi? Mədayinin yaxınlığında xaraba bir karvansara var ki, qulamınızla vədə qoyub. Mən geciksəm, deməli Şümrün izinə düşüblər. Şümür də şübhələnib qaçacaq. Ondan nə vaxt vədləşmişdin? Elə bugün. Mədayinə gedirdim ki, şəhərin darvazasında sorğu-sual eləyib məni tanıdılar. Mən bugün gün ortaya qədər özümü Şümrə çatdırmasam, Şümür biləcək ki, xarabalıqdan xəbər tutublar. Bu namərdin sözünə etibar eləmək olmaz əmir. Bəlkə də Şümür bu bədbəxti bizi allatmaq üçün göndərib ki, rahatca qaçsın. Əmr verin Küfənin bütün əsas darvazalarını bağlasınlar. Hamını təftiş eləyin. Bütün 2 və 4 ayaqlıları. Əmri artıq icra eləyirlər. Bütün girişlər nəzarət altındadır. Pəşəng, xəyanət etməyəcəyini necə sübut edə bilərsən? Əgər qulamınıza etibar eləmirsinizsə, kimisə mənimlə göndərin. Amma elə adam olsun ki, Şümür onu tanımasın. Şümür it kimi iyi bilir. 10 fərsəxlikdən təhlükəni və atın ayaqlarının səsini hiss edir. Əgər əmrin məmurları təqib eləsələr, Şümrə əllərinin çatmaları qeyri-mümkündür. Qulamın məlun Şümrü yatdığı yerdə əl qolunu bağlayıb, əmirin huzuruna gətirəcəyinə söz verir. Zerbi, Bəli, dayı qurban. Şümür səni tanıyır. İnanmıram bacıqla.
Mən onu görmüşəm, amma o heç vaxt məni görməyib. Pəşənglə getməyə hazırsan? Bəli, bacıoğlu, tək sən can istə. Lap yaxşı. Gedin görüm nə edəcəksiniz. Baş üstə, bacıoğlu. Cəsarət eləyirəm, mənə bir əl yazması versəz və məni bağışlasaz, bu mənim 7 arxa dönərimə bəs eləyər. Sən şümrü təhvil ver, mən sənin əf hökmünü imzalayaram. Gedin. Gedək. Bin Kamil. Bəli, əmir. Kiyanədə məmurları rəiyyət geyimində şəhərin və əkin sahələrinin ətrafında göz qulaq olsunlar. Oldu, əmir. Bin Furesdən nə xəbər var? Bin Fures bugün Ömər Səədin evinə gedib və onunla görüşüb. Ehtimal eləyirəm ki, Ömər Səd Bin Fureslə görüşdən sonra əhdi pozacaq. Elə indicə Ömərin evinə get və olanlardan məni xəbərdar elə. Oldu, əmir. Ağan hardadır? Ağam evdə deyil, Sərdar. Hara təşrif aparıb? O qohum akrabasına baş çəkməyə gedib. Əcəb. Görünür evdə oturmaq Öməri təngə gətirib, hava almağa çıxıb. Əmirin göstərişi ilə evin hər yeri axtarılsın. Rəhm edin, Sərdar. Ağam bilsə ki, ondan icazəsiz evi axtarmısınız, bizi diri-diri qəbirdə bastırar. Evin xanımı hardadır, qadın? Hamısı gedib, ağa, xanım, uşaqlar. Bu ev məmurların nəzarəti altındadır. Bu evə qara böcək də gəlib girsə, mənə xəbər çatır. Uzun qulaq ağan necə çıxıb ki, heç kim onu görməyib. Vallah bizim təqsirimiz yoxdur. Bu evin gizli çıxış yolu var? Bu qapıdan başqa bir dənə də arxa qapı var. Sərdar, evdə heç kim yoxdur. Bu Allah bəndələri düz deyir, Sərdar. Ömər qaçıb. Qurban olum Əmir Muxtarın tədbirinə. Gör sıçanı yuvasından necə çıxardı? Ömər bu əhdi sındırmağı ilə Muxtarın amannaməsini pozub və öz ölüm hökmünü möhürləyib. Bir neçə nəfər burada qalıb vəziyyətə nəzarət eləsin. Gedək. Bu nə səsidir? Pişiklərin səsidir. Pişik? Sən pişik miyoltusu eşitdin? Su kuzəsinin sınmaq səsi idi. Hər nədirsə, Sərdabənin içindədir. İnanın ki, pişik səsidir. Sərdaba pişik salmışıq ki, sıçanları yesin. O ya saxsı ləyəni ya da kuzəni sındırıb. Allah eləsin ki, yalanın düz çıxsın. Yoxsa sənin yalançı dilini kəsib, qulaqlarından asacağım. Sərdabənin qapısını sındırın. Ömer kaçıp! Ömer kaçıp! Başını qaldır, bacı. Mənə bax. Neçə illərdir ki, mən sənin baxışlarını görmürəm. Xəcalətliyəm, qardaş.
Fikirləşdim ki, Ömər Səəd bacımı öldürməklə sinəmi dağlayacaq. Sağ qalmağın üçün şükür eləyirəm bacı. Necə illərdir ki, yalancı eşqin həvəsində əsir olmuşam. Kör olmuşam. Şeytanın balasını qarnımda böyütmüşəm. Şeytanla bir yastığa baş koyduğumu görməmişəm. Oğlum, bədənimin parçası, mənim qanımla, südümlə böyüyən uşaq. İndi atasıyla əlbir olub ki, anasını öldürsün. Ey, lənət olsun bu bəxtsiz taleyinə cariyə. Lənət. Mənim əziz bacım, taleyimizi biz özümüz yazırıq. Mən Ömərə olan eşqindən alışıb yandığın, qanad çaldığın həmin günlərdə gördüm ki, xoşbəxtlik quşu çiynindən uçub getdi. Mənim narazılıqlarım da qara bəxtini ağarda bilmədi. Kaş başımı kəsəydin, qardaş. Kaş mənim ayağımı sındıraydın. Kaş şeytanın ocağına qədəm qoymağıma icazə verməyəydin. Əgər doğma bacım olsaydın, əgər bir anadan olsaydıq, Allaha and olsun yeri və zamanı alt üst eləyib bu evliliyə mane olardım. Razılıq verməkdən başqa çarəm yox idi. Hər nə eləyirdimsə, sözümə qulaq asmırdın. Niyə anam olmadın Doğməcan? İlahi, bizim təqsirlərimizi bağışla. Gəl qızım, gəl ananın ağuşuna, bir ömür peşmanlığını zar-zar ağla, gəl. Bilmirəm. Bəlkə də müqəssir mənəm ki, sənə həmişə günümün qızı gözü ilə baxmışam. Atanız öləndə anan sənə hamilə idi. Sən dünyaya gələndə anam başını götürüb getdi. Mən Taifdə idim və siz Medayində. Eşidəndə ki, süd qardaşın Muxtar səni öhdəsinə götürüb, ürəyim biraz rahat oldu. Gərək biləydim ki, Muxtar kişidir, sənə analıq eləyə bilməz qızım. Vay, sən Allah görürsən Ömrə. Elə danışırlar ki, elə bil mən müqəssirəm. Ürəyinə pis gəlməsin Nariyə. Doğma özünü danlayır. Səndən nə işi var? İndi görərsən, bütün kasaları mən bədbəxtin başında sındıracaqlar. Ay Allah, sən haqsan. Gördün ki, mən bu qızın haqqında analıq elədim. Ömərin eşqi canında kök salan və qəş elədiyi günlər yadından çıxıb. Doğmacan. Bəli, oğlum. Neçə il əvvəl şeytan gizli xəncəri ilə bədənimizin bir parçasını bizdən ayırıb. İndiki Allahın lütfi ilə haqq yerini tutub və bədənimizin parəsi alçaq qan içən əlindən xilas olub, aparın və neçə illər ayrılıq yarasına məlhəm qoyun. Vacib işim var Müsəlman, günahdır be ya. Atacan, heç nə elədiyinizi bilirsiniz. Bəli oğlum, hamama getməliyik, kimə istəyirəm? Bu qarışıqlıqda hamama getmək lazımdır məyər? Qarışıqlıq? Hansı qarışıqlıq? Caizdir. Caizdir. Doğmanın oğlu vacib əməli tərk etməyi şərt eləməyib ki, oğlum vacib hamamın var yuyunmalıyam.
yuyulmaq səbəb olacaq ki, yüngülləşə və daha yaxşı ki. Aleyküm əssalam. Ömer sensən? Ömer özünsən. Mən Ömer deyiləm. Yəb nə sən? Məşhur adamlarını tanımayan ərəb gərək ölsün. Sən və mərhum atan ərəblərin fəxrisiz. Heyif deyilmi özünü inkar edirsən? Lənət şeytana. Qardaşım, mənimlə, şəcərəmlə nə işin var? Dedim ki, axı, mən Ömer deyiləm. Təəccüblüdür. Bəs niyə Ömer Sədə oxşuyursan? İstintaqçısan? Sənə nə mən kiməm və Ömer sənə nə qədər oxşuyuram? Gizlənməyə haqqın var. Allah da o mənim oğlunun evini yıxsın. Bir iş görür ki, ərəblərin abırlı adamları öz yaxınları ilə görüşməyə qorxurlar. Əcəb gün güzarandır. Öz gözlərimlə gördüm ki, ərəblərin məşhur adamlarından biri ulaq olmuşdu. Nökərini də belinə mindirmişdi ki, sussun, gizləndiyi yeri xəbər verməsin. İnanırsın Ömer? İnatkar ərəb, mən Ömer deyiləm. Niyə bu söz yekə başına çatmır? Əziz canım üçün, bu yekə başım sözə qulaq asandır. Amma kör olmuş gözlərim inanmır. Şadam ki, Muxtarın cəngindən qaçmısan. Mən qaçmışam? Mən niyə qaçmışam? Atacan gəl. Bura Kufə şəhərinin ətrafıdır. Kufəlilər hamı bilirlər ki, Ömer Sədə Muxtarın əmannaməsinə görə Kufədən çıxmaq qadağandır. Siz Kufədən kənarda Ömərin hamamındasınız. Ömərin hamamı? Hansı Ömer? Siz nə qədər boş-boş danışırsınız? Məyər sizdən nəsə soruşan oldu ki, heç çərənləyirsiniz? Atacan gəl. Gəl. Vaxt var idi bu kimin başı Süleyyə oldu. Çatırdı. Allaha bəndəlik eləmədi. İndi gölünə günə düşür. Allah vursun, elə budur, ha? Ata, heç haman vaxt idi. Gördünüz, sizi tanıdılar. Gəl, nə qədər fürsət var, gedək. Hara gedək dərbədə? Hara gedək anasız? Bu ömrə kimi alçaqların qoşunu hər yerdə pusqu qurur. Ey dili qafil. Dəqiq bilirəm ki, bu it oğlu İbn Fəris Muxtarınca su imiş. Bizi anlattı kəhdi pozaq. Gərək evə gedim və ananın ürəyini əl alım. Olmalı olmayan şey baş verdi. Muxtar Allah eləyirdi ki, bəhanə tapsın, onu da tapdı. Ata, biz getsək də, qalsaq da, o amannaməsini ləğv eləyir. Əgər indi getsək, Əcəmkiyanın pusqusundan qaça bilərik. Qulaq as oğlum, əgər doğrudan da sən zirək olsan və məqlub olmasan, mən bir nəqşə çəkərəm ki, bu çətinlikdən xilas olar. Mən nə etməliyəm? Gəl gedək. Hara? Muxtarı görmək istəyirəm. Bağışda, kimsən? Mən Ömer Sədin oğluyam. Muxtarın bacısı oğlu. Buyur. Dayın səni gözləyir. Xoş gəlmisən. Atam heç vaxt əhdi pozmayıb və pozmayacaq. Biz bağ və əkinimizə baş çəkmək üçün Kufədən çıxmışıq. Hələ biz bağa çatmamış. Atam peşman oldu ki, axı niyə sizə xəbər verməyib? Məni göndərdi ki, sizə xəbər verim. Özü niyə gəlmədi? Yəqin gəlməyə utanıb. Bəlkə də qüruruna görədir. Siz mənim atama qarşı niyə bədbinsiz? Onun başı getsə də əhdini pozmaz. Hal-hazırda pozub oğlum. Niyə pozub dayı? Siz ona amannamə vermisiniz. O da qəbul edib ki, sizə və dövlətinizə qarşı bir iş görməsin. Anan hardadır? Evdə. Əminsən? Bəli. Atamla mən evdən çıxanda o evdə idi. Onlar niyə mübahisə eləyiblər? Nə barədə? Buna görə ki, icazəsiz evdən çıxmayasınız.
Əcəb söz deyirsiniz. Niyə mübahisə eləməlidirlər? Biz bağımıza, əkinimizə baş çəkməyə gedirdik. İndi atan hardadır? Qərarı almışdıq ki, bağa baş çəkib evə qayıdaq. Çox yaxşı. İndi sən bizim yanımızda qalacaqsan ki, atan tapılsın. Yanınızda qalmağa məcburam. Bəli, məcbursan. Bin Kamil. Bəli, əmir. Bu saat Ömər Sədin evinə get və onu bura çağır. Əgər etiraz eləsə və qılıncı əl atsa, ona aman vermə. Oldu, əmir. Haris! Haris! Hansı cəhənnəmdə sən arvad? Bu nə büsatdır? O ilan axırda öz zəhərini tökdü. Ömər, sən mühasirədəsən. Əlindən xəta çıxsa, evini başına uçurdaram. Yaxşısı budur, qılıncını atıb təslim ol. Kaş qudurmuş əmiriniz mənimlə döyüşə gələydi. Söz yoxdur. Muxtarın şərafətini bildiyim üçün şərəf sözü verirəm, bir iş görərəm ki, əmir Muxtarla üzləşəsən, ta ki mərd-ü mərdanə canını alsın. Bəlkə bəxtin gətirdi və sən Muxtarı öldürdün. Hə, nədir, razısan? Ey, bəxtimizi özümüz yazırıq Şakir Ərəb. Mən qılıncımı tanıyan gündən bildim ki, bu qətl edən alət taleyimi büsbütün dəyişdirə bilər. Muxtarın özü də bugün həmin qana batmış qılınca arxalanır. Mən Muxtarı özündən yaxşı tanıyıram. Onun böyük arzusu idi ki, mən Ömər ibn Səd ibn Əbi Vəqqas onun qarşısında zillətlə üzü üstə düşmüşəm. Səndən nə gizlədim? Mənim də arzum idi ki, Muxtarı öz qarşımda qəmgin və başı aşağı torpağa düşmüş görüm. Muxtarın qılıncı mənim qılıncımdan iti deyildi. Məkir və hiləsi iti idi. Hələ mənim Muxtarla uşaqlıq oyunum sona çatmayıb. Qılıncıma öyrətmişəm ki, Muxtarın arzusunu həsrətə çevirsin.
Hə, qılıncının qüdrətinə inandım. Axmaqlıq eləməsəydin, Muxtarla döyüşməyə imkanın olardı. Sən ki Muxtarın yetirməzsən qabağa gəl. Niyə bu anası ölmüşlərin qanını hədərə verirsən? Kənara çəkilin. Mütləq günahkarlardan intiqam alınacaq. Əllərin kəsilsin Muxtar. Sən və inadkar bacın atamı aldadıb ev dustaq elədiniz. Əgər atam sizin yalancı amannamənizə etibar eləməsəydi meydana gələrdi. Bu gün sənin başın onun qarşısında bu teşdə olardı. Atanın qətli öz əməllərinə görə idi. Qanın cavabı qandısa, onda sən də ölümünün intizarında ol. And içirəm ki, ömrümün hər anını it dayımı öldürmək üçün nəfəs çəkəcəm. İt oğlu, qanını tökəcəm. İt balası. Söz vermiştim ki, atanın yasında gelin paltarı giyinip helal eləyəcəm.